halım bombadı, vəziyyətim əla. Halım bombadı, vəziyyətim əla. Halım bombadı, vəziyyətim əla. Halım bombadı. Olaraq Pərvin Production təqdim edir. Neşəni yandırın çəkək bir dənə, Vaso babanın qapqara xan merində, Soğanlıqda dostu məndə vərində. Vəziyyətim əla, halım bombadı, Vəziyyətim əla, halım bombadı, Vəziyyətim əla, halım bombadı, Vəziyyətim əla, halım bombadı. Həyat dönür gözümdə bir anlığa Gedirəm Gürcistana soğanlığa Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Baba ilə eyləyirəm iftixar Anadan olub 26 yan var Məndə ona ad günü hədiyəm var Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Baba ad günündür doğrudur Bunu oxuyan ilkin çərkəz oğludur Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Damarında, qanında Yaşayırsan soğanlığın vanında Mən haçan oluram sənin yanında Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Qaqaşlar, özünə görə adlı sanlı qaqaşlar Həmşə deyin Gürcistanlı qaqaşlar Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım bombadı Vəziyyətim əla, halım